Salam, hər vaxtınız xeyir olsun. Müəllimlərin işə qəbul imtahanına hazırlaşan hər bir müdavarə uğurlar arzu edirəm. Əvvəlki videolarımızda son bir neçə də müəllimlərin işə qəbul imtahanına düşən suallardan 20 sualın izahını verdik və bu gün yerdə qalan sualların izahına baxaq. 21-ci sualda qalmışdıq. 21-ci sual. Liderlik, norma və dəyərlərə hörmət. Həlledicil anlarda liderlik bacarıqlarının təkmilləşdirilməsi fiziki tərbiyənin hansı formasına aiddir? Doğru cavab A variantı. Fiziki tərbiyə dərsləri. 22-ci sual. Sıra hərəkətləri, akrobatika və tətbiqi hərəkətləri icra edir. Hansı məzmun xətti və kimin fəaliyyətinə aiddir? Biz bilirik ki, bizim 4 məzmun xəttimiz var. 1-ci məzmun xətti: İnformasiya təminatı və nəzəri biliklər. 2-ci məzmun xətti: Hərəkət bacarıqları və bərdişlər. 3-cü məzmun xətti: Hərəkət qabiliyyət 4-cü məzmun xətti isə şəxsiyyətin mənəvi-iradi keyfiyyətlərinin formallaşması. Və bu 4 məzmun xəttində həm şagird fəaliyyəti, həm də müəllim fəaliyyəti var. Bizdə bu sualda doğru cavab D variantı, 2-ci məzmun xətti, hərəkibəcərlik və bərdişlər və şagird fəaliyyəti. Doğru cavab D variantı. 23-cü suala baxaq. Gün rejiminə, nizam-intizamla riayət edilir. Hansı məzmun xəttinə aiddir? 20-ci sualda dediyimiz kimi dörd məzmun xətti var. Yoldaşlarla ünsiyyət qura bilmək, nizam-intizamə riayət etmək bu dördüncü məzmun xəttinə. Şəxsiyyətin mənəvi-adi keyfiyyətlərinin formalaşmasına aiddir. 24-cü sual. Real faktlara, nəzəriyyələrə istinad edərək inandırma üsuludur. A təlqin etmə, B inandırma, C yarış, D nəzarət. Doğru cavab A variantı təlqin etmə. 25-ci sual Ayrı-ayrı tədris vahidləri, yəni hərəkət qabiliyyətlər üzrə şagird nailiyyətlərinin qiymətləndirilməsi məqsədi ilə istifadə olunan ölçü vahididir. Doğru cavab B variantı, tədris normativləri. 26-cı sual. İllik plan qrafiki ilə müvafiq olaraq hərəkətlərin icra texnikasına yiyələnmə, onun təkmilləşdirilməsi, ayrı-ayrı hərəkət qabiliyyətlərinin inkişaf etdirilməsi kimi vəzifələri həyata keçirir. Dərsin hansı hissəsinə aidd? Bildiyimiz kimi fiziki tərbiyə dərsləri 4 hissədən ibarətdir: giriş, hazırlayıcı, əsas və tamamlayıcı hissələrdən ibarətdir. Bu sualın doğru cavabı isə C variantı. Dərsin əsas hissəsinə aiddir. 27-ci sual. Hərəkətlərin icrasının idman növlərində texniki-taktiki fəaliyyətin əlverişli üsullarla yiyələnməsi yiyələnmə hansı təhsil səviyyəsinə aiddir? Doğru cavab B variantı, ümumi orta təhsil səviyyəsi. 28-ci sual: İnandırma, təlqin etmə metodları hansı məzmun xəttinə aiddir? Əvvəlcə suallarda dediyimiz kimi 4 məzmun xəttimiz var və inandırma, təlqin etmə metodları şəxsiyyətin mənəvi iradəi xüsusiyyətlərinin formallaşması 4-cü məzmun xəttinə aiddir. 29-cu sual: Fərdi və ya komanda tərkibində fəaliyyət zamanı təşkilatçılıq, psixoloji dayanıqlıq, dözümlülük Ümumi mənəfəətə xidmət etmək keyfiyyətlərini nümayiş etdirir. Hansı təhsil səviyyəsinə aiddir? Doğru cavab C variantı. Tam orta təhsil. 30-cu suala baxaq. Hakim Əli ilə dairə göstərir. Bu voleybol idman oyununa aidddir. Voleybol idman oyunundan bəhs edir bu sual. A variantına baxaq. Keçiş zamanının yerləşmədə səf. B. Qarşılıqlı səflər. C. Blok arxa xətt oyunçular tərəfindən yerinə yetirilib. D variantı top onsuya toxunub. Bu sualda doğru cavab A variantı. Sağ olun, hələlik bu qədər. Növbəti videolarımızda son illərdə müəllimlərin işə qəbulu imtahanına düşmüş 10 sualın izahını verəcəm. Hələlik.